Deməli, salam hər vaxtınız xeyir. Hər birinizi salamlayıram. Bu gün artıq biz keçdik çox maraqlı bir dərs olan Salvador Dali dərsinə. Salvador Dali həm maraqlıdır, həm də asan dərslə, çox çətin dərs deyil Salvador Dali dərsi. Deməli, Salvador Dali sürrealizmin banisidir. Biz onu hələ sizlə ə deməli biz onu hələ sizlə ə, Pablo Picasso dərsinə keçmişdik ki ə, Salvador Dali ə, deməli sürrealizmin bəyinisidir. Ümumiyyətcə sürrealizm nə idi? Sürrealizm deməli nə idi? Qəribəlik, ağla ziddlik, ümumi qəbul olmuş standartların uyğunsuzluğu və yaradıcı qüvvənin azadlığı, bizim ağlımızdan üstünlüyü. Yəni yaradıcı qüvvəni o qədər Ə, azad buraxırdılar ki, bizim ağlımızdan da üstün hesab eliyirdilər. Və eyni zamanda sürrealizmin, sürrealizm, abstrakt və kubizmimi ümumiyyətçi qavramağa daha asanlaşdırmışdı sürrealizm. Sürrealizmdə Rena Magritte-in belə bir şəxsi dəyərlər adında belə bir əsərini görə bilərik. Deməli, əsər adlarının şəxsi dəyərlər Rina Magritte-də bir rəssam var ki, onun əsəridir. Yanında isə Frida Kahlo'nun Yuxu və yaxtakı çarpay adlanan belə bir əsərini görə bilərik. Hər iki əsər də sürrealizm üslubundadır. Və sürrealizmin <coughs> ən görkəmli nümayəndəsi Salvador Dalíyə keçirik. Salvador Dalínin də İki dənə şəkilli formada əsərlərini görə bilərik. Kubizm üslubunda bir avtoportret adlanır. Kubizm üslubunda avtoportret, yəni burada öz avtoportretini Salvador Dalí təsvir eləyib. Digər isə avtoportret Yuxu adlanır. Belə bir əsərdir. Deməli, avtoportret Yuxu Salvador Dalínin və Kubizm üslubunda Avto portret əsərini görürük. Aşağıda isə Yaddaşın daimiliyidir ki, belə bir əsər görürük. Yaddaşın daimiliyi adlanır. Ərimiş pendirin tikəsindən ilhamlanmışdı Salvador Dali bunu çəkərkən. Digərisə Qalataya sərələrlə, qeyd edeyim ki, bu qəbula bir-bir bu şəkil düşmüşdü və əsərin müəllifini soruşmuşdular. Galatiya sferalarla adlanır bu əsər deməli. Atom nəzəriyyəsinin öyrənildiyi bir mərhələdə ə, belə deyim, təsvir eləmişdi Galatiya sferalarla və yaddaşın daimiliyini. Yuxarıda isə kubizm üslubunda avtoportret və Galatiya sferalarla. İstəyirsiniz elə belə tutum dərsləri izah edərkən sizlər də diqqətlə baxasınız və yadınıza saxlayasız. Salvador Daliyə keçək. Ümumiyyətcə o Salvador Daliy insanların şuurunda inqılaba çevriliş etmək və bütün yaradıcı fəaliyyətlərinin növlərini, düşüncə tərzinid göstərmək istəyirdi. Və nə etmişdi? Uydurma xəyallar, formaların qəribə uyğunluğu, fərqli obrazlar sürreyalizmin ümumi xüsusiyyətləri sayılırdı. Deməli, sürrealizmin ümumi xüsusiyyətləri, uydurmaq və xəyallar, formaların qəribə uyğunluğu və fərqli obrazlar idi ki, sürrealizmin əsas xüsusiyyətlərindən biri sayılır. Salvador Dali həm kolorist, kolorist rəssam idi, həm çertyoq çəkməyi çox yaxşı bacarırdı, mükəmməl çertyoq çəkməyi bacarırdı və onun əsərlərində o ikili obrazlardan ə, optik illüziyalardan, qeyri-adi mənzərələr var idi ki, ə, bu belə deyim, daha çox ə, həm də simvolizmdən istifadə edirdi ki, onun əsərlərinin əsas belə deyim, xüsusiyyətləri idi. Və Salvador Dalinin gəlin əsərlərinə tanış olaq. Zürafə od içində, Nərgizin çevrilməsi, Bətbətlərin yaradılışı, atomun parçalanması, məxvi axşam, canlı notermort kimi əsərləri müəllifidir. Zürafə od içində, nərginin çevrilməsi, bətbətlərin yaradılışı, atomun parçalanması, məxvi axşam və canlı notermort. <coughs> Üzr istəyirəm. Salvador Dalí eyni zamanda gəlin aşağıda göstərim belə bir Çubacupson loqotipini, bir də Avroviziyanın loqotipini görmək olar. Belə bir e, loqotiplər çəkmişdi. Və belə deyim, əziz e, bunu düşünüb təsvir eləmişdi. Sonra Salvador Dalinin Çubacupsdan Evroviziyadan başqa da onun bir neçə belə bir zamanın gözü Yaxa sancığı adlanır. Müxtəlif aksesuarlar, zəyinət əşyaları və sائر geyim dəstləri var idi ki, zamanın gözü diqqətlə baxaq. Fikir verirsiniz, o saatdır. Göstə təsviridir. Yadımıza saxlayaq. Gəlin istəyisəzə şəkilli suallara bir daha baxaq, yadımıza salaq. Kubizm üslubunda avtoportret. Yanında avtoportret yuxu. Yaddaşın daimiiliyi, Galateya səralarla bir cərgə burdaydı əsərləri. Bular şəkillə versiyada olan əsərləri idi. Eyni zamanda Çubaçubsun loqotipdir. Eurovision-un loqotipdir. Aha, deməli mən əlimdə idi, bilmədim çıxdım. E, deməli nə dedi? dedik? Dedi ki, kubizm üslubunda avtoportret. After Portrait yuxu, yaddaşın daimiiliyi və Galateya sferalarla bu 4 əsər. Aşağıda isə çuba çubsun loqotipdir, Eurovisionun loqotipidir və eyni zamanda zamanın gözünü görə bilərik, Elsa Sicararelli'nin geyiminə görə bilərik və Rubinin dodaqları adında yaxa sancağını görə bilərik ki, belə maraqlı bir şeylər eləmişdi. Həmçinin telefon var idi telefondan iri bir xərçəngin birləşdirilməsindən alınan sürrealistik formada olan bir ə, belə bir təsvir düzəltmişdim. Həmçinin ə, diqqətlə baxsaq, burada sürrealistik mebel nümunəsini görə bilərik. Dodaq formasında olan bir divandır. Görürəm. Hə, həmçinin biz ə, ətir görə bilərik. Parfümeriya məhsulu olan belə bir ətir. Salvador Dalínin belə deyim, ixtiraatının yaradılmış yeganə parfümeriya məhsuludur. Və eyni zamanda Mayu'nün üzünü görə bilirik. Və fikir verirsənsə maraqlı bir sürrealistik otaqdır. Çarpay rəngli divan, Mayu'nün dodaqlarının formasında hazırlanılıb, saçları otağın o ə, necə deyirlər, əhatə edən pərdə idi girişində o ədə olunan pərdələri görə bilirik. Gözləri isə 2 dənə şəkil qoyub ora göz formasını eləyib. Burun isə ə, fikir verirsənsə diqqət bax ə, diqqətlə baxsas, üstündə saat qoyulmuş. Belə deyim, bu xarı kimi yaradılmışdı. Və MEO-sinin sürrealistik otağı Amerikadadır hal-hazırda bu. Və belə bir maraqlı bir nümunə görə bilərik. Həmçinin biz Salvador Dalinin belə deyim teatr muzeyi var idi. Ya İspaniyadadır bu. Figarès şəhərində yerləşir bu muzey. Onun birbaşa şahsı layihəsi üzərindən tikilmişdir. Və belə deyim, qeyd edelim ki, ən böyük rəngkarlıq belə deyim kolleksiyaları burada saxlanılır və belə. Yəni belə ümumiyyətcə Ümume Salvador Dai haqqında dərsimiz bu qədər. Məncə çox asandır, digər mövzulara baxanda və eyni zamanda maraqlıdır. Deməli, hələlik özünüzə yaxşı baxın, gələn dərslərə qədər.